Ağaclar çoxdur, lakin hamısı meyvə vermir. Təhsil ocaqları sanki gözəl bir bağ, müəllimlər bağban, şagirdlər isə o bağın meyvələridir. Bugün biz Laçın rayon Əfqan Məmmədov adına Qışlaqkən Orta Məktəbin fəaliyyəti ilə yaxından tanış olacağıq. Məktəbin direktoru Mübariz Rüstəmov qeyd etdi ki, Məktəbimiz 1997-ci ildən fəaliyyət göstərir. 20 il ərzində çox böyük uğurlarımız olub. Bu uğurlarımız içərisində ali məktəbə qəbul olunan şagirdlərimizin çoxluğu ilə biz öyünə bilirik. Yəni bu cəhətdən demək olar ki, məktəbimizin şagirdləri hal-hazırda Respublikanın bütün ali məktəbləri məzunlarıdır, yəni oxuyurlar. Məktəbdə hazırda 31 müəllim 220 şagirdə dərs deyir. Şagirdlərin əlavə mütaliə etməsi üçün təhsil ocağının kitabxanasında 8000-dən çox kitab var. Məktəbin məzunu şəhid Əfqan Məmmədovun timsalında torpaq uğrunda canını fəda edən vətən oğullarının xatirəsi şagird və müəllim kollektivi tərəfindən daim yad olunur. Məktəbimizdə anın tədbirləri daha yaxşı keçirir. Çünki hər bir Azərbaycanın borcudur ki, vətənpərvər olan övladlarının, şəhid olan övladlarının o anım günlərində daha yaxşı keçirmiş olsun. Məktəbimizdə hal-hazırda bizim Laçın rayonunda 5 dənə milli qəhrəman var. Bunların hamısının şəkli bizim məktəbdə var. Ayın 8-də Kamil Nəsibovun, ayın 10-da isə Oktay Güləliyevin anım günü oldu. Biz bu məktəbdə onlara bağlı tədbirlərimizi daha yüksək səviyyədə keçirdik. Hər il may ayının 6-sında isə məktəbin adını daşıyan şəhid Əfqan Məmmədovun xatirəsi böyük təntənə ilə qeyd olunur. Elm həm bildiklərimizi, həm də bilmədiklərimizi öyrənmək üçündür. Təhsil almaq, elmdən yararlanmanın zamanı yoxdur. Oxumaq istəyən hər yaşda buna nail ola bilər. Yetər ki, istəsin, irəli getmək üçün addım atsın. Çünki təhsil insanın işıqlı gələcəyidir.